Mən Gəncə şəhərindən Məmmədov Elşad. Bura gəlməkdə məqsədim budur ki, keçmiş Gəncə şəhərinin icra başçısı Elmar Vəliyev və Nizami rayon icra başçısı Maharet Mustafayev, hansı ki Elmar Vəliyevin torpaq dəllalı və Gəncə xalqına qan udduran və Gəncə xalqının mülkiyyətlərini zəbt edib öz başına saxta sərəncamlarla başqa vətəndaşlara satmaq və onların mülkiyyətinə sahiblənirdilər. Həmçinin də mənim Gəncə şəhəri Əriklik bağı adlanan yerdə 21 sot torpağımı həmin icra başçısı özündən razı olan, özündən fəxrlə danışan Elmar Vəliyev və onun torpaq dəllalı Maharet Mustafayev mənim qanunu sənədi, qanunu çıxarışım olan torpağımı, bu mənim Azərbaycan Respublikasının Əmlak Komitəsindən, Reyestr Xidmətindən verilən qanunu çıxarışım. Bu, həmin onun torpaq sahəsinin haqqında olan texpasport sənədi. Mənim qanunu çıxarışım olan torpağımı başqa nəfə adamlara satıblar. Mən xahiş edirəm. Mən 5 il 6 aydır ki məhkəmələrdə sürünürəm. Bütün məhkəmələrin qərarı... Mən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarından tələb edirəm. Mən Azərbaycan Respublikasının Vitsa Prezidenti Mehriban Əliyeva xanımdan tələb edirəm. Mən Azərbaycanın Baş Prokuroru Zakir Qarolovdan tələb edirəm. Mən Ali Məhkəmənin Məhkəmə sədri Ramiz Rzayevdən tələb edirəm. Mən xahiş edirəm. Mən bu xahişlərlə bərabər həmçinin də tələb edirəm. Mənim torpağım geri qaytarılsın. Mənim mülkiyyətim mənə geri qaytarılsın. Mən artıq bezmişəm. Mən bilmirəm Azərbaycanda belə bir rüşvətxor, belə bir haqsızlıq, belə bir icra işçiləri, icra başçıları necə yaşayırlar. Bu millətə zülüm eləyə-eləyə, bu milləti əzablar içində qoya-qoya nə qədər bu zülümlər olar bu millətə? Mən artıq bu zülümlərə dözə bilmirəm. Cənab başçı, cənab prezidentim, cənab İlham Əliyev, əgər mənim işimə qiymət düzgün verilməsə, mənim torpağım geri qaytarılmasa, mən birbaşa Avropa Şurasına, Avropa Məhkəməsinə, Azərbaycanda yerləşən bütün Avropanın səfirliklərinə müraciət edəcəm. Mən öz haqqımı, öz torpağımı, öz hüququmu geri istəyirəm. Başda, son cümlədə. Bütün məhkəmələrin qanunları, xeyirləri hamısı mənim xeyrimə olur. Lakin bunlara baxmayaraq, Maharet Mustafayev, Elmar Vəliyev bütün Ali Məhkəməyə təzyiqlər göstərərək mənim 3 dənə Ali Məhkəmədə olan işimi savadsız, heç bir savadı olmayan Ali Məhkəmənin hakimləri Əhməd Nurməmmədov tərəfindən, İlqar Hüseynov tərəfindən və onunla həmçinin də Rahib Nabizadə tərəfindən geri apellyasiya məhkəməsinə qaytarılıb. Hansı ki, Gəncə İnzibati Məhkəməsi, Gəncə Nizami Rayon Məhkəməsi, Gəncə Apellyasiya Məhkəməsi bütün xeyirləri mənim xeyrimə verir. Bütün qərarlar mənim xeyrim olub. Çünki mənim qanunu çıxarışlı torpağımı satıb Maharet Mustafayev. Və buna əsaslanaraq mənim hər bir məhkəmə prosesləri, məhkəmə prosedurları mənim xeyrimə olubdur. Mən 5 il 6 aydır Mehriban xanıma, hörmətli prezidentimiz İlham Əliyevə ərizələr yazmışam, məktublar göndərmişəm. Mən artıq 5 il 6 aydır bezmişəm. Mən xahiş eləmirəm artıq. Mən tələb eləyirəm artıq. Mən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarından tələb edirəm.